Bismillahirrahmanirrahim. Alhamdulillahilahu wahda was-salatu was-salamu ala man la nabiya vada amma ba'd. Assalamu alaykum wa rahmatullahi wa barakatuh. Sual verirlər ki, oruç tutanda hansı dərmanları istifadə eləmək olar oruzlu ikən? Və hansı dərmanları istifadə eləmək olmaz? Təbii ki, o həbbələr ki var, bu tabletkələri udmaq hətta susuz olmaz, çünki boğazdan keçir olar olmaz. Amma iynələr, iynələ. İynələr əgər ağrı kəsicidirsə, onlar, onlar pozmur. Hə, məsələn, tutaq ki, soruşulur ki, dişi müalicə eləmək ular orucdur ki, onlar. Ağrı kəsici vuracaq, onlar pozmur oruc. Pozmur. Amma o həbbə kimi, o tabletkə kimi udmaq, hətta susuz boğazdan keçsə, o artıq orucu pozur. Hə, həmçinin qeyd eləmi ular damcıları. Məsələn, dərmanlar, göz dərmanı, damcına, qulaq, burun. Onlar da inşallah pozmur. Təbii ki, orada rəylər var, amma inşallah pozmur. Lakin ehtiyatlı olmalısan ki, çəhiş boğazından keçməsin. Çəhiş boğazından keçməsin, amma belə istifadə edə bilərsən. Həmçinin əlavə eləmək olar o bəzi astma xəstəliyi olan, astma olan xəstə Oruç tuta bilər. Əgər o dərmanı da istifadə edəcəksə, inşallah orucu pozmur. Ağrı kəsicilər də vursa iynə, inşallah pozmur orucu. Yəni oruç tuta bilərsən. Allah subhanu təala bizə şifadanlarından etsin. Assalamu alaykum və rahmetullah və bərəkətu.